Ölkənin ilk transplantoloqu donor çatışmazlığından şikayet edib. Bütün dünyada hazırda orqan transplantasiyası inkişaf edir. Son zamanlar ksenotransplantasiya, yəni heyvanların orqanlarının insana köçürülməsi əməliyyatı geniş yayılıb. Ölkəmizin ilk orqan transplantoloqu Mərkəzi Gömrük Hospitalının Cərrahiyyə və Orqan Transplantasiya Şöbəsinin rəisi Mircəlal Kazımi bu əməliyyatın bir çox xəstəliklərlə mübarizədə vacib olduğundan danışıb. Son dövrlərdə mediada heyvan orqanlarından istifadə edərək orqan transplantasiya əməliyyatlarına rast gəlinib. Bunlar məsələn xüsusilə də ürək transplantasiyası, qaraciyər transplantasiyasıdır ki, bu xəbərləri sizli bizli biz hamımız eşitmişik. Məsələ burasındadır ki, bunlar bizim gözümüzlə gördüyümüz, küçələrdə, fermalarda gördüyümüz heyvanlardan söhbət gedmir. Bu heyvanlar geni dəyişdirilmiş heyvanlardır. Hansı ki xüsusilə donuz orqanlarıdır. Yəni geni dəyişdirilmiş donuzlardan istər ürək, istərsə də qaraciyər transplantasiyası üçün istifadə olunub. Düzdür, hal-hazırki dövrdə müvəffəqiyyətli olan orqan transplantasiyasıdır. Yəni qaraciyər transplantasiyasından bir neçə gün sonra xəstə dünyasını dəyişib. Amma bu bizə gələcəyə ümid vəd edir ki, bunun üzərində daha da həmin alimlərin işlənməsi, həmin elmi tədqiqatların nəticəsi gələcəkdə həmin orqanlardan istifadə edərək də orqan transplantasiya əməliyyatları icra olunsun. Məsələ burasındadır ki, illər əvvəl də orqan transplantasiyasının müvəffəqiyyətinə uğuruna heç kim inanmırdı. Amma hal-hazırda bütün dünyada, eləcə ölkəmizdə də uğurlu bir şəkildə orqan transplantasiya əməliyyatı icra olunur. Həkim qeyd edib ki, xəstələrimizin əsas problemlərindən biri də donor orqanlarının olmamağıdır. Bu orqanlardan istifadə etsək, alternativ olaraq üçüncü donor hovuzu yaranmış olacaq. Bunlar canlı donorlar, meyitlərin bədən üzvləri və heyvanlardan alınmış orqanlardır. Səhiyyə televiziyasının xüsusi xəbər buraxılışında qonaq olan professor Nadir İsmayılov Azərbaycanda intihar hallarının digər ölkələrə nisbətini açıqlayıb. Başqa ölkələrlə, xalqlarla müqayisə eləsək, biz o qədər də mənfi cəhətcən fərqlənmirik. Əksinə, bizdə bəzi göstəricilər var ki, dünyada mövcud olan rəqəmlərdən aşağıdır. Məsələn, intihar halları bizdə yüksək deyil. Baxmayaraq ki, tez-tez bu faktla rastlaşırıq, ancaq biz rəqəmə görə bizdə aşağıdır. Sonra şizofreniya tutulanlar biz deyirik ki, dünyada 1%-dir. Ancaq bizim statistika 0,6% göstərir. Son zamanlar depressiv ruh halının özünü daha çox əks etdirdiyi bir zaman yaşayırıq. Psixiatr bununla da bağlı fikir bildirib. Azərbaycanda son illərdə depressiyalar çoxalıb. Son qalibiyyət, zəfər zamanından sonra əhvalımızda bir dəyişikliyi hiss edirsiniz çox, mi? Çox, çox. O, bizim o zəfərimiz elə bir tarixi hadisədir ki, hamının beynində qıcıq yaradıb. Niyə? Biz ümidimizi itirmişdik. 30 il idi işğal altında qalan torpaqları necə azad eləməyin yolunu tapa bilmirdik. Ancaq Allah Taala elə bir qismət verdi ki, bizə Ali Başkomandan başda olmaqla onun siyasəti nəticəsində biz buna nail olduq. Bu, hər kəsi ürəkdən sevindirən bir elə bir sevincdir ki, onu heç vaxt yaddan çıxartmaq olmayacaq. Sevinmək yüngül xəstəlikləri tamamilə yoxa çıxarır. Əqli taraz olan insan bu faktda göz yuma bilməz, deyə professor Nadir İsmayılov fikrini tamamlayıb. İnsan sağlamlığına ziyan olan, hətta ölümlə nəticələnə bilən xəstəliklərdən biri də zəhərlənmədir. Zəhərlənmənin daha çox hansı peşə sahiblərində müşahidə olunması ilə bağlı Səhiyyə televiziyasında tibb üzrə fəlsəfə doktoru, dosent, allergoloq, toksikoloq, Azərbaycan Toksikoloqlar Cəmiyyətinin sədri İsmayıl Əfəndiyev danışıb. Bizim müşahidələrə görə ilk növbədə bu yanğın söndürənlərdir. Çünki onlar hansısa bir fövqəladə hallar nazirliyinin işçiləri gedirlər, öz peşəsini yerinə yetirəndə dəm qazı və başqa tüstülərlə zəhərlənirlər. Heç sırada bu kənd təsərrüfatı işləyən insanlar hansı ki pestisitlərlə işləyir, xüsusən yay aylarında. Deməli, bunlar bu pestisitlərlə təmasda da olur və nəticədə belə zəhərlənmələr baş verir. Üçüncü peşəsi, mən deyərdim o insanlar ki, hansı kimyəvi maddələrlə təmasda da olur. Bu müxtəlif maddələr ola bilər, bu neft məhsulları ola bilər, bu digər kimyəvi maddələr ola bilər. Ona görə burada üçüncü yerdə bir neçə müxtəlif peşəni demək olar.
Zəhərlənmə nəticəsində şiddətli halsızlıq, paralic və ölüm halı belə baş verə bilər, deyə toksikoloq fikrini tamamlayıb. Hamiləlik zamanı özünüzü viruslardan qorumasanız, uşaqlarınızın görməmək ehtimalı çoxdur. Stanford Universitetinin alimi Rene Mükəmməlin başçılığı ilə aparılan araşdırma əsasında yüksək qan təzyiqi və diabet xəstələrində müşahidə olunan molekulyar degenerasiya xəstəliyinin COVID keçirən insanlarda daha ağır fəsadlar yaratdığı aşkar olunub. Bu tədqiqata cərrah-oftalmoloq Leyda Kazımova münasibət bildirib. Koronavirus həyatımızı tam dəyişdi və həyat tərzimizə, sağlamlığımıza əlbəttə ki təsir etdi. Bir çox göz xəstəliklərin ağır formasını görürük. Bir çox göz xəstəlikləri müalicəyə əvvəlki kimi tabi olmurlar. Bu məqalə bir də göstərir ki, yaşa bağlı makulyar degenerasiyadan əziyyət çəkən insanlarda COVID-19 infeksiyası daha ağır keçir, onun fəsadları daha ağır olur. Amma yaşlı pasiyentlərdən də çox bizi narahat edən yeni doğulmuşlarda görülər patologiyalardır. Necə ki, bütün insanlar ürək-damar sistemə aid olan xəstəliklərin daha ağır formalarını görə bilirlər və səbəbsiz, qəflətən, bir çox səbəblərə bağlı olan ölümləri daha çox görürlər. Elə də ki, biz oftalmoloqlar gözdə olan xəstəlikləri daha tez müalicəyə tabi olunmayan və yeni doğulmuşlarda anadan gəlmə xəstəlikləri daha çox görürük. Cərrah-oftalmoloq Leyda Kazımova xüsusilə hamiləliyin ilk 3 həftəsində COVID-ə yoluxan qadınların övladlarında ciddi göz xəstəliklərinin daha intensiv müşahidə edildiyini bildirib. Bitki tərkibli olsa belə, uşaqlara yuxu dərmanı vermək doğru deyil. Yuxu dərmanları uşaqlarda bir çox mental funksiyalara mənfi təsir edir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan nevropatoloq Elşən Qarayev deyib. Bizə müraciət edən pasientlərin əksəriyyətində görürük ki, valideynlər ən xırda səbəblərdən belə uşaqlarına yuxu dərmanları verirlər və bu yuxu dərmanları uşaqlarda sonralar başqa psixoneuroloji şikayətlər yarada bilirlər. Həkim müayinəsi olmalıdır. Əgər yuxusuzluğa səbəb ola biləcək hansısa psixoneuroloji şikayət varsa, ilk növbədə o şikayət aradan qaldırılıb müalicə olunmalıdır. Digər tərəfdən, yuxunun keyfiyyətinin yaxşılaşdırılması üçün valideynlərə tövsiyə edirik ki, uşaqlar yatmamışdan əvvəl televiziya və telefon ekranlarından uzaq tutulsun, çay, kofe, şokolad kimi qidalar qəbul etməsin, mümkün qədər təmiz havada gəzdirilsin. Həmçinin hər axşam eyni saatda yuxuya getmələrini də tövsiyə edə bilərik deyə nevropatoloq öz məsləhətlərini verib. Fevral dünyada beynəlxalq uşaq xərçəngi xəstəlikləri ilə mübarizə günüdür. Ümumdünya Səhiyyə Təşkilatı ildə 400 mindən çox uşağın xərçəng xəstəliyinə tutulduğunu bəyan edib. Qurum növbəti ildə bu rəqəmin 2 dəfə daha artıq olacağını proqnozlaşdırır. Səhiyyə Televiziyasına açıqlamada uzman pediatr neonatoloq Yalçın Mirzəzadə bu xəstəliyin uşaqlarda da intensiv rast gəlməyinin səbəblərini açıqlayıb. Belə də, ümumiyyətlə, xərçəng xəstəliyi bir çox xəstəliklər kimi yaşı gəncləşən xəstəliklər qrupuna aiddir. Artıq biz təəssüf ki, daha erkən yaşlarda xərçəng xəstəliklərinin insidansını daha yüksək görməyə başlamışıq. Əvvəllər bir qrup xəstəliklər vardı ki, xərçəng də bunlardan biridir. Artıq biz bəlli yaşlardan sonra görməyə başladıq, amma artıq daha gənc yaşlarda, uşaqlarda, hətta körpələrdə, hətta yeni doğulan uşaqlarda belə biz artıq xərçənglərlə qarşılaşırıq ki, biz bunlara konjenital deyirik, doğumdan gələn xərçənglər və bu bir çox faktorların təsirinə yaranır təbii ki. Burada birinci nömrəli faktorlardan birisi təbii ki, genetikadır. Eyni zamanda diaqnostik imkanların artmasıdır ki, hansı ki, əvvəlki dövrlərdə bu xəstəliklərə diaqnoz qoyulmurdu çox zaman, indi artıq erkən diaqnoz qoya bilirik. İkincisi, təbii ki, uşaqların qidalanmasının düzgün olmaması, qida vasitələrində kimyəvi faktorların miqdarının artışı. Üçüncüsü, təbii ki, ekoloji faktorlar burada rol oynayır ki, ətraf faktorların kirliliyi, təbiətin ozon təbəqəsi ilə ilgili problemləri, hansı ki, günəş şüasına birbaşa məruziyyət, dəri məruziyyəti, dəri xərçəngi riskini artırır. Eyni zamanda, təbii ki, dediyimiz kimi, dərman vasitələrinin bu dövrdə artıq hər şeyə, hər hallara, hər xəstəliklərə kütləvi şəkildə bol miqdada dərman vasitələrinin istifadəsi bir çox dediyimiz kimi xəstəliklər kimi xərçənglərində insidansında artışa səbəb olur. Bu statistika təbii ki bir ehtimaldır. Artaraq gedərək ildə hər il bu xəstəliklərin sayının artması bir alqoritmik bir sürətlə belə deyək bir hesablama ilə hesablanır və ehtimal olunur ki artıq önümüzdəki illərdə bu xəstəlikləri günümüzdə gördüyümüz miqdarlardan qat-qat daha yüksək saylarda görəcəyik.
Həkim bu xəstəliklərdən qorunmaq üçün profilaktik tədbirləri sadalayıb. Uzman pediatr bildirib ki, ilk növbədə valideynlər uşaqların qidalanmasına, kimyavi vasitələrlə təmasına diqqət yetirməlidir. Neonatolog Yalçın Mirzəzadə ən vacib məqamın isə uşaqlara verilən dərman preparatlarının qəbulu ilə bağlı olduğunu vurğulayıb. Alimlərin insulin inyeksiyasından, yəni iynə formasından tablet şəklinə çevirmə cəhdləri davam edir. Bununla bağlı dünyanın bir çox yerində araşdırmalar aparılır. Bəzi dərman şirkətləri 2026-cı ildən aral insulin kütləvi istehsalına başlanacağı ilə bağlı açıqlamalar da verib. Beynəlxalq elm dünyasının bu cəhdlərinə yerli həkim endokrinoloq Hidayət Məmmədzadə fikir bildirib. İnsulin həyat qurtaran bir hormondur. İnsulin şəkərli diabet xəstələri üçün xüsusən tip 1 uşaqların diabetində, insulin çatışmazlığı olan xəstələrdə həyat qurtarıcı bir hormondur. İnsulin müəyyən qədər təlimat gərəkdirən bir müalicə olduğu üçün biz onu insulin inyeksiyaları və ya pompalar vasitəsilə orqanizmə daxil edirik və mədaltı bəzən çatmayan hormonunu onu yamsıyaraq yerinə yetirməyə çalışırıq. İnyeksiyanın əziyyəti, ölçümlərin bir müəyyən qədər çətinliyi olduğu üçün bəşəriyyət hər zaman insulinin daha rahat komfort formaları axtarmağa başlamışdır. Aparılan araşdırmalarda oral formada insulin tablet şəklində qəbulu haqqında bir çox araşdırmalar olsa da, amma hələlik onlar həqiqət payını tamamilə doğru şəkildə qlikemik kontrolu saxlamaq üçün yetərli deyil və bu haqda tam əlimizdə elə bir araşdırma yox ki, falan qrup xəstəyə oral tablet qanı verdik, nəticə aldıq. Belə bir şey yoxdur. Araşdırmalar gedir. Çünki ağızdan daxil olan insulindən kənardan yaxud da dəri altına vurulan insulin eyni cür təsir etmir. Ağızdan daxil olan insulin mədə-bağırsaq hormonları və qaraciyər tərəfindən parçalandığı üçün təsirsiz qalır və yetərli şəkildə biz qlikemik kontrol əldə edə bilmirik. İnsulin həyat qurtaran bir hormondur. İnsulin dünyada yeganə 3 dəfə Nobel almış molekuladır. Doktor Hidayət Məmmədzadə müasir elmin artıq nanotexnologiyalar hesabına əldə etdiyi nailiyyətlərdən də bəhs edib. İnsulinin kəşfi diabetli xəstəyə yara döndürdü. Ona görə hazırki dövrümüzdə xüsusən insulin asılı diabetli xəstələr üçün nanotexnologiyalı, daha kiçik ölçülü, çox kiçik ultra-nano ölçülərdə olacaq insulin pompaları var. Ağıllı smart pompalar, hər iki xəstənin qoluna takılaraq, artıq şəkər ölçmə cihazları, insulin qələmləri zamanla tarix olacaqdır. Yerini daha smart, ağıllı insulin pompalarına verəcəkdir. Xəstələrin bluetooth vasitəsi telefonla idarə edərək insulin inyeksiyasını edəcəkdir. Və şəkəri də telefonundan, bu hazırda tarixdir, deyil, həqiqətdir, bugün belə xəstələr var, belə bir xəstə taxdığımız xəstələr var. Sadəcə bu yeni texnologiya olduğu üçün hələlik dünyanın bütün ölkələrinə, insanlara əlçatan deyil. Hidayət Məmmədzadə nanotexnologiya üsulu ilə hazırlanan smart insulin pompalarının artıq qonşu Türkiyədə istifadəsinə başlandığına, çox güman ki, yaxın zamanlarda ölkəmizdə də tətbiq ediləcəyinə ümid etdiyini bildirib. Dəri xəstəliklərinin yaranma səbəblərindən biri də xanımların ev təmizliyində qoruyucu vasitələrdən istifadə etmədən kimyəvi maddələrlə təmasda olmağıdır. Bu fikri Səhiyyə Televiziyasında dermatolog Dr. Çinarə Quliyeva deyib. Xanımlarımız təmizlik namanı müxtəlif kimyəvi vasitələrdən istifadə edir. Bunlar qabyan vasitələri ola bilər, müəyyən təmizlik üçün digər vasitələri ola bilər. Bunlar adətən əl dərisinə müəyyən kimyəvi zərər vurur. Müəyyən insanlarda, əhalidə xüsusən də allergiyalı insanların sayının çox olduğuna görə ekzema formasında, müəyyən dermatitlər formasında xəstəliklər yarada bilər. Bu zaman bu kimi vasitələr dərdə müəyyən qədər sorulma faizinə malikdir. Təbii ki, ümumi zəhərlənmə verməsi də illər keçdikcə bədəndə toksinlər formasında yığıla bilərlər. Dermatolog kimyəvi vasitələrin istifadəsi nəticəsində əllərdə yaranan zədələrin qarşısının alınmağı ilə bağlı məsləhət verib. Bu kimi hallarla rastlaşmamaq üçün xanımlar mümkün qədər kimyəvi vasitələrini təbii vasitələrlə əvəz etməlidirlər. Əgər bu mümkün deyilsə, birbaşa kimyəvi vasitə ilə kontaktdan qaçmalıdırlar. Yəni, ələ əlcək taxmalıdırlar. Mümkün qədər ağza respirator maskalar taxılmalıdır ki, tənəffüs yollarına bu toksinlər daxil olmasınlar. Evin təmizliyi əlbəttə gigiyenik sağlamlıqdır, amma unutmayın ki, cağ sağlığınız daha vacibdir, əziz xanımlar. Ona görə də kimyəvi təmizləmə vasitələrindən istifadə edərkən əlcək və maska taxın, ucuz və keyfiyyətsiz məhsullar istifadə etməyin.